olmazam ya məhəbbətim, gör mənim başıma nələr gətirdin. Hey, gör mənim başıma nələr gətirdin. Sıxma ürəyimi, ürəy cəhənnəm. Ah, sən oradasan, sən sıxılaşan. Ayık məhəbbətim, soğuk məhəbbətim. Gəlik məhəbbətim, son məhəbbətim. Ayık məhəbbətim, son məhəbbətim. Gəlik məhəbbətim, son məhəbbətim. Hərəkətlər, avaz, eyni olaraq məhəbbət müəllimin. Ha, Könül xanım? İnanın ki, mən hikməti görməsəydim burada. Elə biləcəydim, elə biləcəydim ki, məhəbbət müəllim səsidir. Səs də çatıraq oxumağa. Səsin timbri də o qədər oxşuyur. Çox sağ olun, çox sağ olun. Minnətdaram Könül xanım. Mən ilk öncə burada eləşən tamaşaçılar, ekran qarşısında eləşən tamaşaçılar salamlayıram. Hər birinizin qarşısında baş əyirəm. Zaur müəllim, mənim oxumağımı sizlər bəyənə bilərsiniz, amma danışmaqdan ötürü eləm, xahiş eləm. Gözəl xanım da görəndə bizim nəsil adətdir, dil dolaq quruyur. Saydan sudan bir şey versinlər. Və məhəbbət səsi, məhəbbət avazı haqqında nə qədər təkrarçılıq olsa da, nə qədər təkrar olsa da, mən bunu hər dəfə deyirəm və deməkdən də yorulmuram və usanmıram. Ey şənliklərində də bu sözü mən deyirəm, çünki o ad altında, təqdimat altında olunam. Rəhmətliyin özün də xoş gəlirdi, deyirdi, baş oğlu, nə qəşək demiş sana sözü. Ürəyində, qəlbində məhəbbətə məhəbbət olan, məhəbbətə sevgi, hörmət olan, məhəbbətə itibar olan bütün insanların qadası mən alım. Mən əminliklə deyə bilərəm ki, burada əyləşən və bir çox tamaşaçılarımız ekran qarşısında əyləşənlərin ürəyində məhəbbətə məhəbbət var. Sizlərin hamınızın qadanızı mən alım. Çünki mənə olunan xətir hörmət, mənə olunan istək, mən deməzdim hansısa bir hissəsi. Mən deyərdim, bütövlükdə bir hissəsi mənim daimi olunan xətir hörmət istəkdir. Və sizlərin qarşısında da buna görə hər zaman baş əyirəm. Eşq olsun sizlərə. Çox sağ olun. Daha kimlər qonaq kimi təşrif buyuracaqlar? Yasin müəllim biraz sonra danışacaq, suallarım olacaq.
Amma mən belə bir təklif edirəm. Bilmirəm tamaşaçılar nə deyərlər. Ekran qarşısında olan tamaşaçılar bəlkə deyəcək, yaxşı düşündü, fikirləşdi Zaur. İstərdim Könül xanımla elə Hikmətin bir dueti də olsun. Hə? Anlar. Bütün bunlar hamısı. Qısa aradan sonra, qısa araya keçid edək, sonra qayıdarıq studiyamıza. Bu reklamlardır. Telefon xəttində Azərbaycan Respublikasının xalq artisti Könül Xasiyeva var. Könül xanım, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Baxırsınız Efrə. Bugün baxıram, baxıram. Məhəbbət müəllimi yad edirik. Bəli, bəli. Sizin Allah rəhmət eləsin. Sözləriniz olacaq. Xoş təəssürat bölüşəcəksiniz. Buyurun, eşidərdik sizin fikirlərinizi. Elə indi ki, qulaq astım. Çox təsirləndim. Çox ürəyim kövrəldi, gözlərim doldu. Haradasa çöldə, çəməndə yay vaxtıdır. Çəkiliş hiss elədim ki, məhəbbət haqqında o qədər gözəl sözlər demək olar ki, Məhəbbət Kazımov haqqında. Məhəbbət Kazımov Azərbaycanımızın çox dəyərli sənətkarlarından biridir. Çox dəyərli səslərdən birini itirdik biz Məhəbbət Kazımovun timsalında, onun simasında. Mən lap erkən vaxtlarımdan, lap gənc vaxtlarımdan Məhəbbət Kazımovla çiyin-çiyinə hələ o Laçının bizdə olan vaxtlarında Laçında nə qədər biz toylar çalmışıq, Qubadlıda, Cəbrayılda, nə qədər ev şənliklərində bir yerdə iştirak eləmişik. Bir dəfə qış aylarının birində Allah rəhmət eləsin, mən onda hələ lap kiçik yaşlarımdaydım. Hələ bilmirdim başqa rayonlarda, bu dağ rayonudur. Getmişdik Laçına toya, qış vaxtıydı. Mən toyxanada üşüttüm. Özünün belə bir qalın bir kürkü var idi. Çıxartdı onu, saldı mənim çinimə. Mən dedim ki, bəs siz özünüz qaldınız belə. Dedim, mən heç nə olmaz, mən heç nə olmaz. Sən üşüyürsən, görürəm, biz dağlar oğluyuq, biz öyrəşmişik belə havalara. Yəni, o qədər belə ləyaqətli, o qədər insanın qədrinin qiymətini bilən, o qədər insana dəyər verən. Amma son dəfə biz onunla kanallarımızın birində bir verilişdə olduq və mən onda artıq hiss elədim ki, biz yaxınlarda məhəbbət itirəcəyik. İnanın ki, mən onu o verilişdə hiss elədim. 10 dəfə salmadımdan, onun da çətinlə çəkməyindən. Mən gördüm ki, onun oxumağa gücü çatmır. Allah rəhmət eləsin. Allah qəlbinə rəhmət eləsin. Siz də çox sağ olun ki, öz bölüşünüzdə məhəbbətə bu qədər dönəm görmüşsünüz. Qarşıdan onun ilk dönümü gəlir. Mən onun ailəsinə, evlatlarına başsağlığı verirəm. Xalqımıza başsağlığı verirəm. Çox dəyərli sənətkarlarımızı görürəm orada. Hər birisi qəmkindir, amma heç birinə yaraşmır. Amma həyatında yazılmayan qanunlar var. Biz məcbur bəzən elə hallar olur ki, o anları yaşamalı oluruq. Çox təəssüflər olsun ki. Gönxan, xayiş edərdim, özünüzü toxtayasınız. Sizdən xırda telefonda bir ağız, bir ifa istəyərdim. Ya seygah olsun, nə olsun, Məhəbbət müəllimi yad edək, vəxt onunla oxuduğunuz, vəxt da Məhəbbət müəllim repertuarından hansısa bir xırda bir xayiş edərdim. Çox xayiş edirik. Məhəbbət müəllimdən çox muğamlar oxumuşuq. Son dəfə məclislərin birində belə Qarabağ haqqında oxuduq. Mən bir dənə orada bizim bu mən bir rəfiqəm var bir bayatı yazmışdı. Bayatını oxudum. Mənim çəkdi alnımdan öpdü. Dedi ki, sən bu bayatın nə gözəl yerində dedi. Elə ruhu şad olur elə o bayatını. Buyurun. Buyurun, Məmnətlə eşidərdik. Hara yazdın? Dedim hara
Karabağımızdan artık ama muhabbet olmayacak. Ama babaları sağ olsun, ailesi sağ olsun. Muhabbeti sevenler sağ olsun. Ruhu hemşe bizimle de gözler sənəkkar. Ses hemşe kulaklarımızda, könüllerimizde. Çok sağ olun, Köhan. Sizi bu kadar duygusal, bu kadar yani, kədərli görməmişdim. Vallahi çok pis oldum. Allah size de ömür versin. Çok sağ olun efire koşulduğunuza göre. Bir alkış olsun Köhan bu şerefine. Hörmətli tamaşaçılar, telefon xəttində Azərbaycan Respublikasının xalq artisti Könül Xəsiyeva idi. Daha dəyərli qonaqlarımız təşrif buyurub. Onun neçə illər dostu, deyir maşınlarda olduq, illər boyu, bütün günü yollarda olduq onunla. Onun deyir, hər bir kaprizinə mən dözürdüm. Hər bir, belə deyək ki, çətinliyini mən çəkirdim. Dəvət edək həmin o qonağı və digər bir qonağımız da var, dostumuzdur. Azərbaycan Respublikasının əməkdar artistidir, gözəl müğənnimizdir, gözəl xanəndəmizdir. Babək qardaş da buradadır. Beləliklə, Natiq Dağaroğlu və Babək Niftəliyev. Bugün 5-də 5-ə, bugünə görəndəyik. Gəlmisiniz, Natiq müəllim. Babə, xoş gəlmişsən qardaşsan da. Əyləşin, gəlin. Dostu olmuşsunuz, yoxsa qohumu, Natiq müəllim, siz? Mikrofonu verək. Çox sağ olun, mən hər birinizi salamlayıram, hər birinizdən çox sağ ol deyirəm. Məhbəb müəllim bütün Azərbaycanın həmi dostu, həmi qohumu, amma mənim həmi qohumumdur, həmi böyüyümdür. Nə kaprizlər var, Məhbəb Kazımovun? Məhbəb müəllimin kapri, Azərbaycanın yaxşı kişisinin həyatda nə kaprizləri olur? Ciddilik, sözü bütövlük, yalanı sevməmək, heç vaxtı haqqını haqqa verməmək, heç vaxtı nəyəsə şana, şöhrətə, pula görə heç kimi əyilməmək. Məsələn, olurdu cavancılıqdır, birinə bir yalan söz danışır, onu qəbul eləmirdi. Gözünün içinə baxırdı, deyir, düzünü demək lazımdır. Tez əsəbləşirdi həm də mən. Bəli, yol yoldaşı olurdu, xırda bir şeydən əsəbləşirdi. Amma mən bugün xoşbəxtəm ki, mən hələ bugünə qədər ola bilkin övlad atıya çönə bilər. Amma mən hələ çiynimin üstə çönüm ona bir dənə acılı baxışına baxmış. Nəyiniz idi Məhəbbət Kazımov? Məhəbbət müəllimlə mən bir yerdə işləyirdi. Həm də bir qonşuşəkçi, dostluq, qohumuq, ən doğma əziz bir insan idi. Yasin əbim, sizdən soruşmaq istərdim. Sizin də dostluğunuz olub, yoldaşlığınız olub Məhəbbət müəllimlə. Nə bir il, nə iki il. Çox illər. Burada qardaşım da danışdı, Könül xanım da buradadır. Bunlar yaxşı bilirlər. Yəni, qohum əqraba da hamısı bilir ki, Məhəbbət Kazımovla ən azından bir 30 il. Biz 30 il. Çünki uçilişdə oxuyan vaxtlarını mənim dəqiq yadımdadır. 82-ci ildə İçəri şəhərdə bir xalçaçılıq bayramı keçirilirdi. Mən onda Məhəbbətlə tanış idim. Və üç nəfər orada iştirak elədi. Bizi, deməli, aktrisamız Frəngi Şərifova şeir deyirdi. Və rəhmətli Heydər Əliyev Moskvadan gəlmişdi, qonaq gəlmişdi o bayramda iştirak eləmək üçün. Dedilər, üç yerdə dayandı. Biz Kərvansaranın qabağında, deməli, bir səhnəci ilə çıxış edirdik. Orada Alim Qasımov oxumuşdu. Alim Qasımovla onlar sinif kurs yoldaşıydı üçün işdə. Və onda tanışır. Ürəyimdən belə keçdi, nəcə məhəbbəti.